Xəbər verdiyimiz kimi bugün Xətai rayonunda 1999-cu il təvəllüdlü Əhməd Əhmədov atasını, anasını, qardaşını, bacısını və onun az yaşlı övladını amansızlıqla qətlə yetirib. Qafqaz İnfonun hadisə yerində olan əməkdaşının verdiyi məlumata görə hadisə yerinə ilkin baxış yekunlaşıb. Prokurorluq əməkdaşları tərəfindən dəlil və sübutlar toplanıb, ana və az yaşlı qızının nəşləri aidiyyatı üzrə təhvil verilib.